Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Biz bu gün sizlərlə birlikdə bərk cisimlərin xassələri mövzusunu izahına baxacağıq. Bugünkü dərsimiz bərk cisimlərin və mayelərin xassələridir. Uşaqlar, əvvəlcə gəlin görək səthi gərilmə qüvvəsi nədir? Səthi gərilmə qüvvəsi deyəndə nə başa düşürük? Buna baxaq. Maye daxilində molekullar biz bilirik ki, nə edir? Bir-birlərini daima cəzb edir. Mayenin səthində isə mayenin içəriyə doğru çəkən müəyyən bir qüvvə olur. Və həmin mayenin səthin neynir? Azaltmağa, yəni gərməyə çalışır və bu da səthi gərilmə qüvvəsidir. İndi daha ətraflı baxmaq üçün şəklə nəzər salaq. Deməli, şəkildə məftil çərçivənin A və B nöqtəsində deməli, boş sapla tutalım ki, bağlamışıq. Tutalım ki, bu şəkildə, birinci şəkildə SK ipi burada bağlanılıb və bu boş iplə bağlamışıq və bunu sabun məhluluna deməli, daxil edirik. Hər iki tərəfdə sabun məhlulu vardır. Yəni, həm sol tərəfdə, həm də ipin sağ tərəfində. Əgər biz sabun məhlulunu, deməli, tutalım ki, məftil çərçivənin A və B nöqtəsində boş sapla bağlanılır və bunu sabun məhluluna, bu məftili sabun məhluluna salıb çıxaranda məhlul nə edir? Məftil çərçivədə sabun məhlulunda olacaq və barmağımızla tutalım ki, biz soldakı və yaxud da ki, sağdakı fərqi yoxdur. Barmağımızla sağdakı sabun pərdəsini yox etsək, onda sab nə edəcək? Deməli, bir tərəfə gəriləcək. Bəs yaxşı, buna səbəb nədir? Bu təcrübələrlə müəyyən edilmişdir ki, sabun pərdəsi tərəfindən sapa perpendikulyar istiqamətdə yönələn müəyyən bir qüvvə təsir edir ki, bu da səthi gərilmə qüvvəsidir. Adından da göründüyü kimi səthi gərməyə çalışan qüvvəyə səthi gərilmə qüvvəsi deyilir. Səthi gərilmə qüvvəsi mayenin sərbəst səthinin deməli, kənarının uzunluğu ilə düz mütənasibdir. Yəni, səthi gərilmə qüvvəsi L-lə düz mütənasibdir. F bərabərdir, sigma vurulsun L və yaxud da L-in yerinə 2πr yaza bilərik. 2πr, həmçinin πd düsturlarından da istifadə etməklə düsturu tamamlamaq olar. Burada F səthi gərilmə qüvvəsidir. L mayenin səthinin kənarının uzunluğudur. Sigma isə mütənasiblik əmsalıdır və səthi gərilmə əmsalı adlanır. Şunlar, səthi gərilmə əmsalının düsturdakı kəmiyyətlərdən F-dən, L-dən, R-dən, D-dən heç birindən asılı deyil. Qeyd edək, səthi gərilmə əmsalı yalnız deməli, maddənin, mayenin növündən və temperaturundan asılı olur. Daha sonra deməli, vahidi nədir uşaqlar sigmanın? Dəqiqə. Deməli, uşaqlar, səthi gərilmə əmsalının vahidi nədir? Sigmanı buradan tapdıqda yazırıq ki, deməli, sigma bərabərdir F bölünsün L olur. Biz bilirik ki, qüvvənin vahidi newtondur, bölürük metrə. Kiloqram vurulsun metr bölü saniyənin kvadratı. Bir də buradan metr yazsaq, metrlər ixtisar gedəndə qalır kiloqram bölü saniyənin kvadratı. Deməli, səthi gərilmə əmsalının vahidi newton bölü metrin kvadratıdır və ya kiloqram bölü saniyə kvadratı şəklində yazmaq olar. Bunları dedik. Uşaqlar, səthi gərilmə qüvvəsinin gördüyü işi tapsaq, biz bilirik ki, görülən iş qüvvə ilə yer dəyişmənin hasilində bərabərdir. Biz də burada qüvvəni deməli nə yaza bilərik? A bərabərdir sigma vurulsun delta S şəklində yaza bilərik. Burada delta S mayenin sərbəst səthinin sahəsinin dəyişməsini göstərir. Uşaqlar, islatma hadisəsi nədir? İslatma hadisəsi üfüqi bərk səthə maye damcısını salsaq, iki hallardan biri müşahidə olunur. Yəni, islatma maye bərk səthə yayılaraq səthi ya isladacaq və yaxud da ki, maye bərk səthi islatmır. Yəni, ya tam isladan və yaxud da islatmayan olacaqdır. İndi görək bu nə deməkdir uşaqlar? Uşaqlar, maye molekulları ilə bərk cisim molekullar arasındakı cazibə qüvvəsini, deməli, F-M indeksində bərk şəklində yazaq. Maye molekulları ilə bərk cisim molekullar arasındakı cazibə deməli, qüvvəsini F maye bərk, mayenin öz molekullar arasındakı cazibə qüvvəsi isə mayenin molekullar. Bu şəkildə yazaq. Əgər
Maye molekulları ilə bərk cisim molekulları arasındakı cazibə qüvvəsi mayenin öz molekulları arasındakı cazibə qüvvəsindən böyük olarsa, maye bərk cismi isladır. Maye bərk cismi isladır. Əgər maye ilə bərk cismin molekulları arasındakı cazibə qüvvəsi mayenin molekulları arasındakı cazibə qüvvəsindən kiçik olarsa, maye bərk cismi islatmır. İndi baxaq görək bunların mənası nədir? Və burada kənar bucaq teta və yaxud alfa hərfi ilə işarə olunur. Maye bərk səthə yayılaraq səthi isladır. Baxın uşaqlar, biri var isladan maye, biri var islatmayan maye. İsladan mayenin içərisinə, isladan mayedə maye tam olaraq səthi əhatə edir. Baxın, səthi tam olaraq əhatə edəndə biz buna deyirik isladan maye və isladan mayedən İsladan mayedə hər zaman bir dəqiqə baxım yazır. Aha. Deməli uşaqlar, burada teta kənar bucaqdır. Teta və yaxud da alfa ilə işarə olunur. Deməli, maye bərk cisimə səthə yayılaraq səthi isladanda, deməli oldu isladan maye. İslatmadıqda, yəni bu şəkildə olduqda isə biz deyirik maye bərk cisimə səthinə tam yayılmadıqda biz deyirik buna islatmayan maye. Alfa 0 dərəcə, yəni teta 0 dərəcədə maye tamamilə səthə yayılır və tam isladır. Alfa 180 dərəcə olanda isə maye damlası sanki neynir? Səthdə bir nöqtədə toxunur. Yəni bu şəkildə olduqda bu zaman biz deyirik ki, tam islatmır. İndi gəlin görək, deməli kapillyarlıq nədir? Uşaqlar, bir də isladanda iti bucaq əmələ gəlir. İslatmayanda isə kör bucaq əmələ gəlir. 0 dərəcə ilə, teta 0 dərəcə ilə 90 dərəcə arasında olduqda, deməli biz buna deyirik isladan. İslatmayanda isə kör bucaq bu şəkildə əmələ gətirir. Baxın, isladanda oldu iti bucaq. Deməli, islatmayan mayelərdə isə kör bucaq əmələ gətirir. Kapillyarlıq hadisəsi nə deməkdir? Diametri uzunluğuna görə çox kiçik olan borulara kapillyar borular deyilir. Latınca kapilius tük deməkdir. Yəni çox nazik, çox xırda, nazik borulara kapillyar borular deyilir. Kapillyarda mayenin çəkisi. Kapillyar borularda isladan və islatmayan mayelərə baxaq. Aha, burada qeyd olunmuyor. Tamam. Uşaqlar, kapillyar boruda dəqiqə. Aslında bu şəkildə qeyd olunub, fərqləndiriblər. Aha. Deməli, isladan mayenin içinə kapillyar boru əlavə edəndə, kapillyar boruda maye yuxarı qalxır. İsladan mayeyə içərisinə kapillyar boru əlavə edəndə boru yuxarı, deməli, maye kapillyar boruda içərisində yuxarıya doğru hərəkət edir. Yəni, H hündürlüyünə qədər yuxarı qalxır. Bu zaman kapillyar borunu təşkil edən molekullar səthdəki molekulun baxın uşaqlar, kapillyar borunu təşkil edən molekullar, yəni bərk cismi molekullar, sanki bu kapillyar borudadır, bu maye molekullarıdır səthdə. Kapillyar borunu təşkil edən molekullar səthdəki maye molekullarını aşağıya doğru, deməli, maye molekulları aşağıya doğru, yəni mayenin öz molekulları, baxın mayenin öz molekulları, mayenin səthində olan molekullar aşağıya doğru, yuxarıya doğru isə maye ilə bərk cismin molekullar, baxın burada maye ilə bərk cismin molekullar var da, bu isə mayeni yuxarıya doğru dartmağa çalışır. Əgər isladan mayedə maye ilə bərk cismin molekulları arasında cazibə qüvvəsi mayenin molekullar arasındakı cazibə qüvvəsinə üstün gələrsə, yəni böyük olarsa, bu zaman nə edir? Su yuxarıya qalxır. Baxın, bu şəkildə olur. Mayenin molekullar arasındakı, maye ilə bərk cismin molekullar arasındakı cazibə qüvvəsi mayenin öz molekullarındakı cazibə qüvvəsinə üstün gələndə cisim, deməli, maye yuxarı qalxır və isladan maye halına gəlir. Yəni, uşaqlar, bu necə yaranır? Yəni, maye ilə bərk cisim molekullar arasındakı cazibə qüvvəsi daha böyük olanda artıq, deməli, maye səthdən yuxarı qalxır və daha çox qalxmağa başlar və elə an çatır ki, deməli, mayenin ağırlığı yaranır, yuxarıda mayenin ağırlığı yaranır və artıq səthi gərilmə qüvvəsi onu qaldırmağa gücü çatmır və səth çökük forma alır. Ona görə də biz deyirik ki, kənardakı molekullar bərk səthin molekulları tərəfindən cəzb olunur və yuxarıya doğru cəzb olunduğundan maye yuxarı qalxır və bu şəkildə çökük forma alır. Deməli, bu oldu isladan mayelərdə. İslatmayan mayelərdə isə
Qabın səthində bərk cismin molekulları var. Hər iki halda qabın səthində bərk cismin molekulları vardır və bu zaman mayenin aşağıya doğru yenə mayenin öz molekulları çəkir, yuxarıya doğru isə bərk cisim ilə maye molekulları arasındakı cazibə qüvvəsi təsir edir. Və bu zaman mayenin öz molekulları yuxarıya doğru, yəni maye ilə bərk cismin molekulları yuxarıya doğru cəzb edir. Bu islatmayan haldadır. Mayenin molekulları maye ilə bərk cismin molekulları arasındakı cazibə qüvvəsinə üstün gələndə islatmayan maye olur. Uşaqlar, kapillər borularda qalxan mayenin çəkisi Fp bərabərdir. F deməli yazılır. Sigma vurulsun L, sigmanın dəyərini yenə 2pi və yaxud da pi-d şəklində yazmaq olar. Mayenin kütləsini tapsaq isə buradan M bərabərdir. Deməli, F bərabərdir bilirik mg'dir. M bərabərdir F bölü J olduğuna görə burada da yenə də F'in yerinə düsturları yazıb və yuxarıda verilən bütün düsturları gətirib burada yerinə yazıb bu şəkildə alınmış olur. Kapillər boruda, kapillərdə qalxan mayenin kütləsi. Həcm necə tapılır uşaqlar? Baxın, eyni düsturlarda sadəcə biz bilirik ki, sıxlıq rho bərabərdir M bölünsün V-dir, V də bərabərdir M bölünsün rhodur. M-in burada verilən bütün düsturlarını gətirib burada tətbiq eləyib. F bölü J təkcə bir dənə bölünsün, əlavə olaraq rho yazıb sıxlıq. Çünki bu düstur əsasən. Sigma L bölünsün rho L eyni şeyləri gətirib burada tətbiq edirik. Yəni, bircə bu düsturu bilməklə özünüz mayenin həzmini də rho bərabərdir M bölünsün V, V də bərabərdir M bölü rho düsturuna əsasən təyin edə bilərsiniz. Yəni, əzbərləmədən. Uşaqlar, kapillər boruda mayenin qalxma hündürlüyü H bərabərdir 2 sigma bölünsün rho J və yaxud da 4 sigma bölünsün rho J düsturu ilə təyin olunur. Burada hündürlük sigma ilə düz mütənasibdir. Diametrlə isə və yaxud da sıxlıqla radiusla tərs mütənasib asılıdır. Əgər kapillər boruda maye A təcili ilə yuxarı qalxarsa və yaxud da aşağı düşərsə, yuxarı qalxanda rho vurulsun J plus A olur, aşağı düşəndə rho vurulsun J minus A şəklində yazılır. Və burada düsturda sadəcə J-nin yerinə J plus A və yaxud da J minus A şəklində yazırsınız. Səthi gərilmə qüvvəsinin gördüyü iş. Bayaq demişdik ki, görülən iş A bərabərdir Fs və yaxud da F H düsturundan təyin edilir. H-ın yerinə 2 sigma R yazıb, 2 sigma bölünsün rho J-i də qüvvənin yerinə yazıb. Yuxarıda necə yazmışdıq qüvvəni? Qüvvənin də həmin yerinə düsturlarını yazıb, H-ın düsturlarını yerinə yazıb, F-in də yerinə yazıb, sigma vurulsun rho J. Niyə? Çünki F-i deməli necə yazmışdıq bayaqlarım? mg şəklində yaza bilərdik. Daha sonra görülən iş sigma ilə səthi gərilmə əmsalı ilə kvadratik asılıdır. Sıxlıqla tərs mütənasibdir. Deməli, radiusla diametrlə isə asılı deyil. Daha sonra uşaqlar, kapillər boruda qalxan mayenin təzyiqi Laplace təzyiqidir. P bərabərdir rho J H düsturunun olduğunu bilirik. Rho J yenə də H-ın yerinə gətirib öz düsturlarının hamısını yazıb. Yəni, qrafiklərdə P-nin sigmadan asılı qrafiyi düz mütənasibdir. P R-dən, radiusdan, diametrdən tərs asılıdır. Sıxlıqdan isə yenə də asılı deyil. Dəqiqə. Uşaqlar, ardına baxaq. Deməli, bərk cisimlərin xassələrində kristal və amorf bərk cisimlər. Bərk cisimlər özləri ikiyə bölünür. Amorf və kristallara ayrılır. Kristallar cismi təşkil edən molekullar nizamını düzülür. Kristal cisimlərdə hər zaman cismi təşkil edən molekullar nizamlı şəkildə düzülür. Məsələn, duz kristalları. Deməli, müəyyən ərimə temperaturları olur kristal cisimlərin. Kristallar mono və polikristallar olmaqla iki yerə ayrılır. Şunlar mono və polikristallar nədir? Amorflarda isə nizamsız düzülüş olur. Yəni, kristallardan fərqli olaraq cismi təşkil edən molekula nizamlı deyil, nizamsız düzülmüşdür. Temperatur intervalında, müəyyən temperatur intervallarında əriyirlər. Gəlin görək monokristallar və polikristallar nəyə deyilir? Şunlar monokristallar anizantrop və özləri deməli polikristallara ayrılır. İndi gələk görək, anizantrop nədir? Şunlar, anizantrop maddələr
Aha, burada yazılıbdır. Kristal cisimlər monokristallar və polokristallar ayrılır. Monokristallar vahid kristal mərkəzinin böyüməsi nəticəsində yaranan kristallardır. Aha, indi baxaq. Anizantrop nədir? Fiziki xassələri istiqamətdən asılı olmasına deməli anizantropluq deyilir. Fiziki xassələrin istiqamətdən asılı olmamasına isə İndi izah edəcəm. İzotropluq deyilir. Fiziki xassə nədir uşaqlar? Yəni ki, ya istilik, ya elektrik keçirmə, istilik keçirmə və bunlar fiziki xassələr nəzərdə tutulur. Məsələn, gəlin baxaq. Anizantroplarda istilik keçirmə bir istiqamətdə yaxşı olanda, yəni fiziki xassələri indicə dedik ki, anizantropda, baxın, tutalım ki, bu anizantropdur. Anizotrop. Deməli, bu isə izotropdur. İzotrop. Anizantroplarda fiziki xassələr, yəni istilik keçirmə olsun, elektrik keçirmə olsun, bunlar fiziki xassələr sayılır. Anizantroplarda fiziki xassələrdən asılıdır. İndi tutalım ki, fiziki xassə olaraq istilik keçirmə götürürəm. İstilik keçirmə. Anizantroplarda istilik keçirmə bir istiqamətdə yaxşı olanda, tutalım ki, sağ istiqamətdə yaxşıdır, digər istiqamətlərində isə yaxşı olmur. Yəni bir hissəsi anizantrop maddənin bir hissəsi istilik yaxşı keçirir, bir hissəsi isə yaxşı keçirmir. Amma izotroplarda isə bütün istiqamətlərdə istilik bərabər ötürülür. Yəni bütün istiqamətlərdə eyni qədər paylanır. Bu əsas fərq bundan ibarətdir. Bunları qeyd edərik, digərlərini isə deməli dəftərdə qısaldıb yazarıq. Bərk cismin mexaniki xassələri, mexaniki gərginlik nədir? Uşaqlar, mexaniki gərginlik xarici qüvvənin təsiri nəticəsində bərk cisimlərin ölçüləri və formalarının dəyişməsinə deformasiya deyilir. Biz bunu keçmişdik, elastiklik qüvvəsini keçəndə. Bərk cisimlərin 4 növ deformasiya var. Deməli, əyilmə deformasiyası, uzanma deformasiyası, yəni sıxılma, sürüşmə və burulma deformasiyalarına ayrılır. Mexaniki gərginlik nədir? Deformasiya zamanı yaranan və elastiklik qüvvəsinin modulunun cismin en kəsiyinin sahəsinə olan nisbətinə mexaniki gərginlik deyilir. Yəni sigma bərabərdir F elastik bölünsün S-dir. F bölünsün S-in yerinə P kvadratı yaza bilərik və yaxud da ki, S-in yerinə P kvadratı və ya P-D kvadratı bölünsün 4 yazsaq, 4 qalxır yuxarı, P-D kvadratı şəklində qalır. Və yaxud da sigma bərabərdir mg bölü S, S-in yerinə P kvadratı yazarıq və ya P kvadratı bölünsün 4, P-D kvadratı bölünsün 4, 4 yerində yuxarı qalxacaq. Sigmanın vahidi yenə Newton bölü metr kvadratıdır. S-in vahidi, sahənin vahidi metr kvadratı olduğuna görə. İxtisar gedəndə isə kiloqram bölü metr vurulsun saniyə kvadratı alınır, vahidi paskaldır. Mexaniki gərginliyin yadımızda qalsın, vahidi paskaldır. Bu əsas qeyddir, paskaldır. Deməli, sigma F-lə M-lə düz mütənasibdir, S-dən R-dən D-dən isə düstur əsasın tərs mütənasibdir. Uşaqlar, epsilon nisbi uzanmadır. Mütləq uzanmanın, yəni delta L-in yerinə yaza bilərik. L çıxılsın L0, deməli, son çıxılsın başlanğıc bölünsün L0. Bunu da yerinə yazanda belə olur da, L çıxılsın L0 bölünsün L0, L bölünsün L0 çıxılsın L0 bölü L0. Bunu atsaq, L0'lar 1'ə gedəcək, ona görə qalır L bölünsün L0 çıxılsın 1 bu şəkildə. Nisbi uzanma nümunənin vahid uzunluğuna olan nisbətinə uzunluğa düşən mütləq uzanmaya bərabərdir. Yox, bu lazımsızdır. Sigmanın F-dən asılı qrafik hər zaman düz asılı olur. Sahə ilə tərs, L0'dan isə asılı deyil. Aha. Uşaqlar, səthi gərilmə diaqramına baxaq. Əsas qeydlərdən biri də budur. Bunlar da imtahanda çox düşür. Gərilmə diaqramında deyilir ki, nümunənin nisbi uzanmanın, sigmanın epsilondan asılı qrafiki bizə gərilmə diaqramını verir. Gəlin indi bunu tək-tək incələyək. Deməli, burada əsas qeydimiz nisbətən kiçik deformasiyalarda nisbi uzanma mexaniki gərginliklə düz mütənasib olur və Hooke qanunu ödənilir. Yəni deməli qrafikin OA hissəsində Hooke qanununun ödəndiyi hissə OA hissəsidir və bu sigma mütənasiblik əmsalına uyğun gəlir və buna mütənasiblik həddi deyilir. Deməli, A hissəsi nöqtəsində, OA nöqtəsində Hooke qanunu ödənilir və buna mütənasiblik həddi deyilir. Elastiklik deformasiya yaradan və gərginliyin maksimal qiymətinə elastiklik həddi deyilir. Sigma elastiklik isə AB hissəsini əhatə edir və burada elastiklik qüvvəsinin sigmanın maksimum qiymətinə uyğun gələn həddir. Diaqramın AB hissəsindən sonra deməli hansı hissəsi gəlir? BC hissəsi. Uşaqlar, BC hissəsində elastiklik həddindən böyük gərginliklərə yük götürüləndən sonra nümunə əvvəlki ölçülərini almır,
Yəni qalıq deformasiya meydana çıxır. BC hissəsində artıq burada deməli BC hissəsi sigma A-ya uyğundur. Deməli BC-dən sonra CD hissəsində isə deməli cərcinin sabit qiymətində sigmanın cərcinin sabit qiymətində deformasiya, yəni nisbi uzanma artır. Baxın, sigma sabitdir. Nisbi uzanma nə edir? Yenə də artmağa davam edir. Yəni sigma epsilon sabit deyil. Başa düşdük? CD hissəsində cərcinin sabit qiymətində deformasiya, yəni nisbi uzanma artır. Bu hadisə materialın axması adlanır. Deməli, CD hissəsi axma həddidir. CD hissəsində materialın axmasına uyğun gələn hədd sigma A ilə yazılır, yəni axma həddi adlanır. CD-dən sonra gəlir DY. DY hissəsində isə artıq nümunənin tab gətirdiyi cərcinin maksimum qiyməti sigma möhkəmlik həddi adlanır. Uşaqlar, diaqramı çalışaq əzbərləyək. Deməli, əsas qeydləri sigma mütənasiblik, sigma deməli elastiklik, axma həddi, möhkəmlik həddi hansı hissələrə uyğun gəlir? Bunları əsas əzbərləyək. Bir də burada əsas olan düsturlardır. Düsturların birini öyrənsək, digərini artıq deməli bir düsturdan digər düsturu çıxarda bilərik. Bir də kapilyarlıq hadisələri bunlardır. Bu qədər uşaqlar, hələlik.